Bir adam yol gelir. Hansı adam? Hansı yolla? Elə bu uşaq. Elə bu qələmələrin gizlədiyi yolla. Bu verilişin qəhrəmanı təzəcə ayaq tutub yeriyəndə dava başlanıb. Çoxumuzun adicə tarix kimi baxdığı dava. Dəhşətini ağlın soyuğu ilə yaşadığımız dava. Və çoxlarını da atasız, babasız qoyan dava. Və o davada cəmi bircə atanın, bircə babanın qara kağızı gəlsəydi belə, o oğul üçün, o nəvə üçün dünyanın ən dəhşətli davası həmin dava sayılacaqdı. Təsəllisə bircə şey olur. Qara kağızlar uydurmadır. Gedənlər qayıdacaq. Onlar yol gedirlər. Verilişin adı Bir Adam Yol Gedirdi. Bu ad sizi narahat eləmir. Mən bir adam yol gedir deyəndə nə sizi nəzərə tutmuşam, nə özüm nəzərə tutmuşam və yəqin də ki, siz də təkcə mən nəzərə tutmamısınız. Yəni, xalqın qabağda gedən, öndə gedən adamlara çox böyük ehtiyacı var. Bu öndə gedən adam gözə görək edə bilər, gözə görməyə edə bilər. Bu az qala bir ilahi qüvvət də bizi haradansa zamandan zamana səsləyir, çağırır bir ilham kimi, bir qayıbana his kimi, bir qayıbana duyğu kimi bizi səsləyir, çağırır və biz də onun səsinə səs verir dünyaya gəlirik. Bəlkə də o adamın çağırışına biz bu dünyaya gəlmişik. Deyək ki, mənim taleyim eşidib bilib ki, Məhəmməd İsmail adı bir oğlan dünyaya gəlibdi. Məhəmməd adı əslində, kənddə mənə Məhəmməd deyilir. Sonra Məhəmməd olmuşam, hər şey qısaldığı kimi gödəldi ki, az qala mənim adım da zaman zaman gödəlib gəlib olub Məhəmməddən. Bir də bir mənim şeirim də var, deyirəm ki, Məhəmməddim, bir zaman çevrildim Məhəmmədə mən, bu həsədən qədrini nə sən bildiyin, nə də mən. Bu mənada mən qətiyyən narazı olam, mənə gəlir ki, o adam yol gedir, o adamın yolu rəhmətli Yəli Kərim demişkən, o adam əbədi səfərdədir, ölümündən sonra da onun xatirəsi bir insana dağaşmaqda kömək edirsə, o adam həmcə səfərdədir. O bizdən qabaqda gələn adam kişi kimi gəlibsə bu dünyaya, öz səsinin arxasınca, öz hissinin duyulsun arxasınca gəlibsə, o adama zəval yoxdur, o adam getməlidir və davam edəməlidir. Hərdən üz çevirib taliyə, baxda, düşdüyü arzudan qorxub qaçan var. Bir adam yol gedir bizdən qabaqda, yaxşı ki, dünyaya cığır açan var. Bizi səsləyərdi verdiyi vaxtda, biz hələ dünyaya gələnə kimi bir adam yol gedir bizdən qabaqda, anadan olandan ölənə kimi. İnanma qəm-qəmə yovuşar çətin, düzlüyün eləsi, beləsi yoxdur. Kərəm sevgisinə qovuşar çətin, kimin ki qarşıda lələsi yoxdur. Günahın ucunu axtar özündə, hazır ol qəfildən gələn qəmə də. Ağatlı oğlan var bu yer üzündə, çıxar qabağına hər məhkəmədə. Nədir anaların dilində muraz, görən gələcəyi gözündən öncə. Maşın işığına bənziyər bir az, insanın əməli özündən öncə. Bir nurlu sahil var hələ sabahda, qaranlıq sulara yol açar, avar. Bir adam yol gedər bizdən qabaqda, amma bir adam da bizdən sonra var. Bu masanın üstdəkilər, əlimdəkilər, hamısı fotoşəkillərdir. Və əslində qalsa hamısı şair az çox tanınandan sonra çəkilib. Tanıdığım şairlərin hamısı, tanınanı da, tanınmayan da, nədənsə fotoşəkillərdə əbədiləşdirməyi özlərini yaman çox xoşluyurlar. Hər halda, bəlkə də mən fotoreportyorların babalını yiyirəm. Belə bir sözü dəfələrlə eşitmişəm. Bir yaxşı-yaxşı baxın. Elə bil, dənizi ilk dəfə görən adamın sevinci var bu şəkildə. Bilmirəm, həmin hiss sizə doğmadımı? Həmin qəbildən daha bir şəkil. Burada da dəniz var və burada da Məhəmməd İsmail dənizə baxıb fikirləşir. Biraz poza var bu şəkildə sözsüz. Bu şəkili daha çox tanıyırsınız. Tanıdığınız vaxtların şəkilidir. Ancaq təəssüf ki, əlimdə uşaqlıq şəkilləri yoxdur. Dava vaxtının uşaqları heç vaxt uşaq olmayıblar. Hətta gələcəkdə məşhurlaşandan, atalaşandan, babalaşandan sonra da.
Darıkmayın. İndicə şehir eşidəcəksiniz. Amma iş orasındadır ki, sizin yanınızda bir balaca üzü qarayıq. Son vaxtlar axı şehir ovqatımızı bizə bir qədər yadırğadı. Qadağan saatı indi tam qüvvəsindədir. Həcən deyəcəksiniz ki, şairlər vaxtla bir o qədər də hesablaşmırlar. Amma şairlər də bizim hamımız kimi insandır və qanun təəssüf ki, hamı üçün bir mənalıdır və ona əməl eləmək bizim borcumuzdur. Vəziyyətdən çıxış üçün biz məcbur olub 4-5 il əvvəlin bir video lentindən istifadə eləməli olmuşuq. Bu lenti biz Məhəmməd İsmailin şəxsi arxivindən götürmüşük və onun texniki səviyyəsi o qədər də yararlı deyil. Bunun üçün üzrlərimizi qəbul edin. Təsəvvür edin ki, mənim atam gedin müharibə gəlməyib. Mən evimizin ilk evadı olmuşam. Ona görə də qardaşlar, bacılar dünyaya gəlməyiblər. Mən tək böyümüşəm. Anam da saçını birini ağ örüb, birini qara örüb, məni böyüdüb. Bax, sizlərin elin obanın sınağına göndərib ki, oğlayar bu sınaqdan alnı açı çıxsan, südün sənə halal olsun. O ana da ömrünü mənə bağışlayıb. Mən indi o ananın gecəri hekayə kimi gəlib çıxmışam sizin qabağınıza. Yəni, müharibə mənim taliyyəndə, ömrümdə, günümdə çox ağır izlər bıraqdı. Müharibə mənim hər şeyim əlinə alıb. Bu mənada mənim bir şiirim var. İstəyirəm o şiirisini üçün oxuyam. Deməli, o şiir ağaclardan dövü qapıma adlanır. Bəlkə də siz o şiiri işləmişsiniz. Deməli, mənim kənddə evim var, o ev yetim qalıb. Siz təəccübə edərsiniz ki, körpələr yetim qalar, iraq-raq canlı, qalmasın körpələr yetim. Amma evlər də yetim qalır. Mərkəzi Avropanın bir çox ölkələrində olmuşam. Müharibənin ağırlı, acılı, dəhşətli yadgarlarını görmüşəm bu yerlərdə. Berlinə səfərimi xatırlayıram, mən burada istəyirəm, kiçik bir harçaya çıxan Berlinə getmişdim mən. Bir növ atanın getdiyi, özü də 5 ilə getdiyi yolu, mən 40 il getmək istəyirdim o yolu. Fikrən bəlkə də 40 min dəfə gedib gəlmişdim o yolu, ancaq bir dəfə getmək mənə nəsib oldu. Mən getdim, dayandım o reis dağının üzücə. O ilan yuvasından üzücə dayandım ki, ay ilan yuvası, sən mənim atamı əlinə almışsan, onu xıştayı olsa, ilan xıştayı düzəldim onun boğazını. Ama bina idi, bina neləsin, adamlar içində çıxıb getmişdilər. Və o da yadındadır, mənim Aslankəl qülləsi kimi Birlin bir qülləsi var, televizyon qülləsi var, o qüllənin fırlanan kafesi var. O kafedə mən tərcüməçimə oturmuşdum, bizlə bir üzbəyüz iki qadına yerləşmişdi. O qadı biz Berlin'i seyirirdik, o Berlin birisi ki, ikiyə parçalanıbdı, dünyada ikiyə parçalanmış yerlər çoxdur. Və o, biz baxırdıq qərbi Berlinə. Mənə qadın soruşdu ki, bu oğlan hardan gəlib, mənə tərcüməçi dedi ki, Sovetlər İttifaqına. O an əlinin işarəsinə göstərdi ki, bir baxın o kilisəyə. Mən baxdım kilisə tərəfə, gördüm ki, kilisə xarabaya diyor ki, deyir ki, siz tərcümə edin, deyin ki, bu yoldaşa ki, onların orduları, Sovet orduları. Görün, Alman mədəniyyəti necə böyük ziyan vurur. Biz bu kilisəni saxlayırıq ki, gələcək nəsillər, Alman gənclər görsünlər ki, Sovet ordusu bizə necə ziyan vurub. Mən dedim ki, xanıma deyin ki, bəlkə səhv edir. Bəlkə fikri başqa da ona, bəlkə demək istəyir ki, Alman faşizmi Alman mədəniyyəti necə bir ziyan vurub. Dedi, yox, no, öz dilimlə cavab qədərdir. Mən dedim ona ki, bizim müharibədə həlak olan 20 milyonluq adamlarımızı demirəm ki, adamların xatirəsi bizim üçün nə qədər əzizdir. Atan iskilli 40 ildə ata yolu gözləyən mənim kimi adamların sinəsi yarmam mümkün olsaydı və mənim ürəyimi göstərmək mümkün olsaydı bu qadına, onda mənim ürəyimi xarabaları qabağında yəqin ki, o kilsə çox sönə kökərdi. İndi sözünüz fikirəsiniz, nə tökərsən aşırını orada çıxar qarşına, bir ürək ki, müharibə kökün köklənmiş olsun, o nə yazar ki? Ancaq müharibə iskillindən başqa nə yaza bilərdi ki? Və o qadın doğrudan təksirək oldu, cibindən ünvanını da çıxartdı ki, bəs yolunuz qərib birinə çüksə gələrsiniz, məni siz təksirək elədiniz. Mən demək istəyirəm ki, mənim deməli o kənddə yetim bir evim var, bir payız günlə getmişdim mən o evə, əmin gildə qalırdımdan. Səhər gördüm ki, bizim qapımız döyürlər, duman idi. Biraz da yaxınlaşdım, gördüm qapıdan yenə səs gəlir. Biraz da yaxınlaşdım, ama gördüm bu səs nəsə insan barmaqlarının səsinə bənzəmir, nəsə qeyri-adi bir səsdir. Biraz da yaxınlaşdım, gördüm ki, bir ağacdan qonub bizim evin çürüməkdə olan taxtasını yavaş-yavaş döyəşdir. Mənim başım iki qatda yaxın. Axı mən bilirdim ki, bizim kəndimizdə adamlar bilirlər ki, bizim evdə heç kəs yaşamır. Kim döyə bilərdi bizim qapını? Fikirləşdim ki, bəlkə bu anamın ruhudur. Eşidib ki, oğlu gəlib çıxıb qarşılamağa.
Belki atamın ruhudur, o döyüş illerinin qayıdıb gəlir. Belki vaxtın, zamanın barmaqlarıdır. Belki mənim taliyənin əllərdir. Ya belki elə doğrudan da az qalan ağac dərəndir, gəlib yeməkdarır. Və nəysə mən bu şeiri yazdım. Yol azıbsan bu payızın çənində, ağac dələn ağlın azıb sənin də, dən gəzirsən saçlarımın dənində, atam oğlu az qapımı döyürüm, bu cığırı, bu qara kim bürüyüb, burada kimin yanan qəlbi kiriyib, həyətini qara yillər kürüyüb, başımıza nələr gəlir qoyurum, haçanacan gözləməyə gəlmisən, yoxsa mənə söz deməyə gəlmisən, ya borcunu istəməyə gəlmisən, öz dilində ünvanını söylərim. Mən dünyaya ata, ana borcuyam, ünvanım var, bu ünvana borcuyam, bir canım var, bircə cana borcuyam, özgə nəyə taraq-taraq görün, bulaq kimi batan bəxtə açılmaz, hər gidin atam bəxtə açılmaz, hələ yatır yatan bəxtim açılmaz, yatanların yuxusuna qıyırın, eldən ayrı ömür olmaz, gün olmaz, eli sevən ürəklərdə kin olmaz, nədən araz arzularım kin olmaz, haçanacan yuxularda çay görün, adam dişim nəhsə düşüb deyəsən, bax mənimlə bəhsə düşüb deyəsən, qulaqlarım səsə düşüb deyəsən, şimşək çaxsın, gürüldasın göy görün, yavaş yavaş çürümədə taxta bax, o taxtada ovxam olan vaxta bax, inad olub nə döyürsən vaxta bax, açılmayan düğünləri duy görün, elə yanır döyüşlərin yanğısı, nə təsəlli söndürəcək, nə də su, mənim qapım yeryüzünün qapısı, ağac dələn döy qapımı döy görün, başımıza nələr gəlir döy görün. Məhəmmədin haqqında fikirləşəndə mənim yadımın birinci çox-çox illər bundan qabaq bu Bakı şəhərində Məhəmmədin kirədə qaldığı balaca, kası amma təmiz, səliqəli bir otaq düşür. Sonra otaqda Məhəmmədin oxuduğu, mən oxuduğu şeirləri xatırlayıram. O şeirlər də otaq kimi təmiz idi, səliqəli idi. O şeirlərdə bəlkə nəsə çatmayan nəsə ola bilərdi, ancaq o otaqdakı kimi o şeirlərdə də heç bir artıq şey yox idi. Mənim yadımda otağın havası qalıb, bu da o şeirlərin öz havası, ağrısı. Ümumiyyətlə məlum məsələdir ki, şair, hər bir şair, mən söhbət əsr şairlərdən gedir, hər şair şeiri ürəyinin ağrıyan tərəfləri ilə yazır, yəni bizim ürəyimizin ağrıyan tərəfləri o şeiri çəkir. Məhəmmədin elə bir şeir, şairin ürəyinin ağrısını, qovunu, dərdini belə götürür. Bu mənada mənə gəlir ki, Məhəmmədin şeirləri də özü də Məhəmmədin öz dərdinə, ağrısına həmişə sədaqətli olub və o vaxtı da o şeirlər Məhəmmədin dərdinə, ağrısına sədaqətli şeirləridir. Ondan sonra çox-çox illər keçir, Məhəmmədin çox-çox kitabları çıxıb. Bu kitablarda mənim oxuduğum şeirlərin arasında, çoxlu-çoxlu şeirlərin arasında yenə mənə ən doğma olanları Məhəmmədin o balaca, o vaxtki okiyədə qaldığı balaca otağın havasını özündə saxlayan şeirlər olub. Məhəmmədin öz biografiyasının dərdini, ağrısını özündə saxlayan şeirlər olub. Hərdən bir elə şeirlər də olub ki, o şeirlərdə Məhəmməd elə bil ki, dərdi, ağrını, mətləbi biraz qıraqda axtarıb, yan yörədə, ətrafda axtarıb. Hərdən laf böyük mətləbləri də tapıb qıraqda. O şeirlərin eləsi var ki, Məhəmməd onları çox böyük ustalıqla yazıb. Ancaq mən yenə deyirəm ki, mənə o şeirlərlə yan-yana qoyanda da yenə mənə ən doğum olanı Məhəmmədin tutaq ki, bir oğul kimi anasına yazdığı şeirlər olub. Haradasa, ata həsrətindən yazdığı şeirlər olur. Yəni, bu mənada Məhəmməd heç vaxt öz lap belə körpəlikdən onunla bir yerdə gələn, böyüyən dərdlərinə, ağrılarına heç vaxt nankör çıxmayıb.
Ve o dertler, o ağırlardı Mehmet'e. Herden tutak ki ağac delen kimi güzel şehirler bağışlayıp. Yani ben hansı şartlarını kente kaydardım. Benim içimde garip bir sakitliği var. Hemşe bir bizim içimizde sükut yaşayır. Garip bir sükut yaşayır. O sükut da bizim atamızın, anamızın görüş anındaki sükutudur meğer gelir. Ve bizim içimizde de o sükut, hemşe biz atamızın, anamızın görüş yerine kaydırmak istiyoruz. O sükuta, herkes öz içindeki sükut aktarır. O rahatlığı aktarır. Meğer gelir ki şairin yaratıcının ilham anında, nasıl o sükut aktarışındadır. Ben kette, benim koyduğum kentte, koyup geldiğim kentte sükut tapsaydım, böyle memnuniyetle kaydıp giderdim o kente. Ama o kentte benim koyup geldiğim kentte öyle. Ben de o kendine yola saldığım Mehmet İsmail'de öyleyim. Yani o 20 yıl bundan evvelki esircilerden kendiyim. Tekrar 22 yıl bundan evvel o kentten çıkmışım. Tamam başka bir kentti. Ben de tabii ki tamam başka bir adamım. Yani benim arzularımın, isteklerimin kendine ben kaydıp giderdim memnuniyetle. Hansısa bir istek, hansısa bir arzu, anamın kabrimin, atamın deyək ki, boş kalan qəbri yerimi, qohumların, qardaşların harayımı, yaxud da bizim dilimizdə danışan, Azərbaycan dilində danışan o qulaqların səsimi, o çiçəklərin, açılan çiçəklərin səsimi, nəfəsimi və o dağ çaylarımı, həmişə zaman-zaman yəni səs deyir və İlham da gəlir bu iki otaqlı mənzilin qapısını döyür, görür ki, evdə günü var, görür ki, evdə səsçi gəlir, qayıdır, çıxıb gedir qapının ağzından. Mənim görüşmə gəlmir. Mənim İlhamla görüş yerim o kənddədir. Harada dünyanın arasında olsam, böyle olum, mən özümü o kəndin sınağından sınağa çəkirəm, həqiqətən. Fikrim o kənddə oluram, o kənddəki sakitliyi mənim içimdəki sükutu tapıram və ondan sonra şeir yazıram. Hələ Roma müdriklərindən qalma bir deyimdir. Bir adam ki, fikirlərində tam aydınlığa can atır və azacıq dumanlılıqdan qorxur, belə adamdan heç vədə nə şair çıxar, nə də siyasətçi. Xeyli xoşladığım bu deyimi xatırlar-xatırlamaz, birdən kənd adamları yadıma düşdü. Əmircan, salam mələküm, xoş görmüşük. Bu kətdə bir Məmməd İsmail var, onu tanıyırsınız mı? Dana, bu yazıcı deyil mi? Yazıcıdır? He. Eşidirsən bunun haqqında? He, bu dünən sırayın da televizorda düşür. Televizorda düşür. He. Yox, haqiqət, işimə tanımıyorum. Bu kətdə görürsünüz, deyiləm mi? Yox. He, çox sağ olun. Bir yaxşı-yaxşı baxın. Jurnalist həmkarım Aydın İbrahimov nə qədər aydın suallar versə də, onlar cavabdan qaçırlar əslində. Səbəb də bəllidir. Şeirdən söz düşəndə çox anlaşıqlı danışmaq müşkül məsələdir. Ağlınız tənqidçilərə getməsin.
Onların bir parası o sebepten şehir araştırmağın vurgundular ki, poeziya ihtiyacı derinden anlamırlar. Bir de ki poeziyanı anlamak, hele onu anlatmak, üstelik güzelce anlatmak gerçeğinden çok uzaktı. Ama bu kendiler, kendi adamları, vallahi bunu başa düşür. Hemen fergi deyirəm. İş orasındadır ki, jurnalistler şairlerden farklı olarak fikirlerini açıq aydın demelidirlər. Əks halda onlar ictimai rəyi çaşdıra bilərlər. Buna göre de mən reportör suallarına, sırf reportör suallarına üstünlük verdim. Məsələn, belə bir suala, sizi əsəbləşdirən keyfiyyətiniz, hansı vərdişlərinizdən can qurtarmağa çalışırsınız? Sənətkar da, şair da bəzən 20 kitab müəllif olur. Əlinlə ürək arasındakı məsafə bağlanmış olur. O özünü öz için aça bilmir. Yəni, hissini, duygusunu, onunla rahat edən fikirləri aça bilmir, deyə bilmir. Yəni, içərdəki çılgın hisslər əldən keçib, qələmə, qələmdən vərəqə keçənə qədər xeyli məsafə yol keçir, ilkinliyini, o məhrəmliyini itirir, həyəcanı itirir və o mənada içindən keçənləri qələmə gətirə bilməyən şair əlbət əsərləşir. Yəni, o tənbəl bədənin, mən bayaqlara dedim ki, bədən qındı, ruh qılışdı. Ruhun itiliyindən çox şey asılı. Yəni, o qın hiss eləməlidir ki, onun içərisində belə iti bir qılış var. Mən hər dən özümə zəhləm gedirəm. Mən özümə söz verirəm ki, hər gün, tutalım, heç olmasa 50 səhifə mən mütahil eləməliyəm. İndi mənim jurnalla bağlı işlərim elədir ki, mən onsuz da hər gün 50 səhifə yox, bəlkə 100 səhifə mütahil eləyəm. Yüzlərlə oxucu məktubu gəlir. Mənim yalanımı, deyək ki, bizim redaksiyada işləyən yoldaşlar çıxara bilərlər. Sözün həqiqi mənası deyirlər, belə oxucularını da çıxara bilərlər ki, nə qədər bizlərə cavab veririk. Mən onsuz da çox oxuyuram. Amma oxu da axı bir mədəniyyətdir. Sən bilməlisən nəyi oxuyursan, necə oxuyursan. Bəzən mən çatıra bilmirəm, mənə lazım olan dünya ədəbiyyatının bir sütunları var. Dünya fəlsəfə fikri var ki, o əsərləri oxumadan, o fikri duymadan, hiss eləmədən böyük sənət haqqında düşünmək olmaz. Biz bəzən əlhabasına şeir yazırıq. Bəzən elə belə, deyək ki, harada söylənmişik ki, qafiyyə nədir, heca nədir, filan nədir. Görürsən ki, hamı da başlayır şeir yazmağa, yolun bir yerində atına, anadan hazır məhəbbət kimi sənə verilən ilham soyuyur, sönür. Mütaliyyəm olmadığına görə, daxilin inkişafını olmadığına görürsən ki, qaldın yolun ortasında. Özün də xəbərin olmadan görürsən ki, yolun ortasında qalmışsan, yol qırıldı, qaldı, sən davam edə bilmədin. Bir, ikinci bir tərəfdən eləyəcəyim işlərlə, arzuladığım işlər, elədiyim işlərlə, arzuladığım işlər arasında çox böyük fərq var. Mən onu da səbəşirəm ki, elədiyim işləri, eləmək istədiyim işləri eləyə bilmirəm. Gözünü açırsan ki, bir də görürsən ki, bu şəhər qayğısında, bu haküydə, bu uşaq qayğısında, ev qayğısında sənin daha böyük qayğıların var ki, torpaq qayğısı, vətən qayğısı, sən nəsə deməliydin, sənə verilən vaxt müddəti qutardı getdi və sən də əliboş üzü qala dayanıb qalmışsan yollar haricində. Nə arxaya getməyə yol var, nə də qabaqdakı zamanın üfüqləri sənə gəl deyir. O mənada mən əsəbləşirəm. İstəklərimi reallaşdıra bilmədim, görə əsəbləşirəm mən. Dünyanın nağıllı günleri varmış, xeyirxah əməllər el-el gəzərmiş, söhbət mi tükənmiş, söz mü qutarmış, hardasan, hardasan, ay damı dəbriş, hansı əsrlərdə batdıq günaha, dəyişdi zəmanə, dolandı gəldiş, yoxsa uzaqlaşır gözü daha. Hardasan, hardasan, ay baba dərviş, cahana sığmayan arzusundan özü öz oduna yanıb közərmiş. Canım o soyulan dərinə qurban. Hardasan, hardasan, ay baba dərviş, səbr kəsaları dolu bir ucdan tutub-tutub böyüklərin gözünü qan mı? Niyə bir ananın evladı insan daha bir-birinin dilini qanmır? İtdi mi müqəddəs ömrün əvvəli əl açıb
dil açıp seni arayır. Ağaçlar torpağın uzanan eli, kayalar kışkıran yerin harayı. Hardasan, hardasan, ay baba devriş, düzü eğri gören gözden bezmişik, eğriden aşağı düzden bezmişik, boğazdan yukarı sözden bezmişik, ne diyen inanır, ne kulak asan, hardasan, hardasan, ay baba devriş, şimdi kimden incimsen, ahı de görek, kim böyle uzaldıp, ahı de görek, feyze gel, feyizden yahu de görek, hardasan, hardasan, ay baba devriş, tezeden kayıtsın arzular paçı, çek kudret elini talihsizlere, iki barmağın arasındaki nicat yollarını göster bizlere. Şəxsiyyət və yaradıcılıq baş-başa alınma sizin münasibətiniz. Bir sözlə şair tribunada və həyatda. Şair həyatda da, tribunada da eyni adam olmalıdır. Yəni, şəxsən mənim fikrimcə, şairin məramı, şairin idealı onun şəxsiyyəti ilə qovuşmalıdır, baş-başa gəlməlidir. Gərək şair tribunada da, həyatda da eyni amalla, eyni istəyənə yaşasın. Öz torpağının, öz xalqının, öz vətənin vətəndaşı kimi çıxış edəsin. Mənim fikrim belədir. Dostu bu dünyada seçib taparlar. Dost düşmən seçilər. Vətən seçilməz. Qayanı yonarlar. Dağı çaparlar. Dağ qaya kiçilər. Vətən kiçilməz. Keçər taleyindən, ömrümdən keçər. Qovuşmaz kervana, yovuşmaz köçə. Köçsə qürbət eldə qəlbinə köçər. Ağır 50 günlü vətən köçülməz. Ürəyin, vətənin önündə zərrə. Andını dəyişməz qızılla, zərlə. Vətənin yolunda candan keçərlər. Keçilməz qaladır, vətən keçilməz. Göyləri uludur. Güneşi uca, yerleri gözünü könlünü açar, ağacı büyüyüp kökünden kaçar, ha kaçar kökünden ayrılabilmez. Dost düşman seçiler, vatan seçilmez, dağ kaya kiçiler, vatan kiçilmez, keçilmez qaladı, vatan keçilmez. Это поэт своеобразный. Главное начало его – это память. Он поэт памяти. Как у любого поэта, у него и сильно развито воображение, но главное его свойство, таланта – это память. Личная память его переходит в память народа. То есть она уже имеет, так сказать, вечную безграничность, уходит в безграничность вечности. Меня он привлекает обостренным чувством Родины. Часто в его стихах, стихи его знаю довольно хорошо, часто в его стихах мелькает образ реки Араза. Вот, допустим, даже вот в таком стихотворении о дятле. Мне снится Арас и его берега. Когда же исполнится сон мой, река? Загадочно, не правда ли? Что это за сон? Так ведь сон — это и есть его боль, его души. Ему снятся берега Араза, то есть ему снится
разделенный на две части народ. И он болеет душой. Он хочет, чтобы этот народ был цельный. Neşe cıvırları dönüp bir çaya, torpak yağışlardan bəhrənibdi. Necə gözəl olur təbiət Allah, quru kötüklər də pöhrənibdi. Gəzmək istəyirəm dünyanı yazda, haradasa, haradasa bizi duyan var. Hələ yaşamağa dəyər biraz da. Təkliyi keçmişə ötürməliydin, ömrümə bir yoldaş götürməliydin. Anam arzudaydı, bacım murazda, haradasa, haradasa məni sevən var. Hələ yaşamağa dəyər biraz da. Yollar eniş yoxuş, bələm bələndi. Yollar minildi ki gedib gələndi. Təzəydi, köhnəydi, nəydi bilmədim. Talada cığırlar qafiyələndi. Dünən Beethoveni çaldılar sazda. Haradasa, haradasa bizi duyan var. Hələ yaşamağa dəyər biraz da. Mənim bir gecikmiş məhəbbətim var. Dönüb nağıllaşan həqiqətim var. Səni səsləyirəm, ay evyəsi. Səsimə səs versin, o tayda kim var? Dodaqlarda donan bir qursə kimi, harda görünür ki sənə arzular? Qıvrıla qıvrıla bir kürzə kimi, əsrin ofsununa yatıb arazda, dünyanın işini nə bilmək olar? Hələ yaşamağa dəyər biraz da. Hələ yaşamağa dəyər biraz da. Bizim meclis... Düzü mən bilmirəm. Bu tanınmış adamları poştalyonlar sevir ya yox. Əslində, biraz fikirləşəndə cavabı tapmaq olur. Bəlkə də onları, yəni poştalyonlar, məşhur adamların əlindən xeyli təngə gəlirlər. Mən bu sözləri təsadüfən demirəm. Bu verilişi hazırlayanda istər-istəməz Məmməd İsmayıla gələn məktubları, müxtəlif bağlamaları, götür-qoy eləməli, saf-çürə eləməli, bunlarla tanış olmalı oldum. Və o vaxt bunların içərisində Çexoslovakiyadan gəlmiş bir məktub diqqətimi cəlb elədi. Deməli, həmin məktubda bir filoloq alim belə bir sual verir. Folklor yaradıcılığınızda hansı yeri tutur? Əminik ki, poeziyanız folklorun yamsılanması yox, onun ənələrinin inkişafına dayanıb. Bu təsəvvürümüzü mümkünsə dəqiqləşdirin. Sualı eyni ilə verilişin qəhrəmanına ünvanlandırdıq. Deyək ki, mənim gözümün qabağında bizim kəndimizdə, deyək ki, mənim gözüm açanda xış da var idi, vəl də var idi, xırman da var idi, köç də var idi, köç nəğməsi də var idi, elektrik işığı yox idi, radio yox idi, televiziya yox idi, heç nə yox idi. Çıra işığında mən oxumuşam, dərslərimi hazırlamışam. Amma gözəl-gözəl nəğmələr var idi. Xonavarlar var idi, laylalar var idi, ağlar var idi. Və birdən-birə Azərbaycan kəndi böyük bir əkinçilik mədəniyyətini itirdi getdi. Böyük köç mədəniyyətini getdi. Bu az qalı xatirəsini itirdi getdi. Və mən gündən bir gündən məndə belə bir hiss oyandı ki, hələ heç olmasa bəlkə şəkli cəhətdən o yadımda qalan, bəlkə heç oxunmamış, amma mənim qanımda oxuyan nəğmələri restavrasiya eləmək. Deyək ki, böyük abidələri yoxdur, o abidələri deyək ki, çox təəssüf ki, bizlər restavrasiya işi bərbad vəziyyətdədir. Bizim qədim abidələrimiz ki var, bizim tarix imzalarımız ki var, onun imzalarımızın çoxusu bədbaxt gündədir. Biz birinci oradan başlamalıyıq, bizim hökumətimizlə, partiyamızla, xalqımızla. Yəni, heç olmasa mən fikirləşdim ki, o xolavarları, o əkinçi nəğmələrini restavrasiya edeyim. Və bu birdən-birə gəldi mənim. Mən məsələn tutaram ki, şeir var ki, o şeiri, açıq deyim də, şeir var ki, o şeiri biz yazırıq. O şeirləri mən tanıram hamısını. Bir də var ki, o şeirləri kimsə bizə deyir. Bir də mənim qızım demişdi ki, mən şeir oxumuşdum burada, böyük qızım Gülzar dedi ki, ata, o şeiri ki, sən özün oxursan, niyə deyir deyirsən? Mən deyirdim ki, məsələn, deyir filan-filandı. Elə bir gəni, aşıq deyir ki, aldı, görə nə dedi. Bir də mənim ağlıma gəldi ki, bu qız özünə xəbər olmadan qəribə bir sirr açır mənim üçün. Yəni, o şiirləri ki, bizə kimsə qayıbanə ilham mı deyim, ilahi qüvvə mi deyim, hansısa bir güc mü deyim, biopoliya mı deyək, telepatiya mı deyək, fikrin uzaqdan verilişi mi deyək ki, bizə deyir.
Biz ancak işraşı olarak burada, icraşı olarak o garibe hissi bu televizyonda tutan kimi tuturuk. O televizyon diye götürücüler vasıtasından tutan kimi tuturuk ve onu çağda köçürüyor. Bizim borcumuz ancak Mirzel yedemeydi. Onlar biz okuyanda özümüz haberimiz olmadan, Ruslar demişim o patsazından yani, tehter şuur, yani onu diğer iki değir. O şehir iki biz beynimizi yora yora yazırız. Ona biz hiç demir ki değil. Bizi alır kitabımızı başlar o kitabı okumaya. Bak bu manada, ben o şiirleri aslında yazmamışım doğrudan. Yani ben o yadıma gelirdi ki bizde kibrit de yok idi. 30 yılından kadar tergip oldu. Ben mesela diyorum ki benim neslim numaralara bilirler bunu. Anam, teyzem anam, benim anam yok. Bütün analar odu küle püküyüp, külde gizledip saklayırlar. Yani çakmak taşında odu var aslında. Hı. Ama çakmak taşındaki odu çıkartmak için bir demir parçası lazımdı. Ama o odu komşuya getirmek için, vallahi da gar yağardı kış gecelerinde, külün altında saklayırlar, köz kalırdı. Yani bütün folklor aslında külün altında kalmış közdü. Ve bu köz de özünde odun hassasını sağlar hemşe. Ve bu od da bizim yüzümüze ışık düşüp aslında. Aslında bu ışığın hem için her şeydi. Yani ben bir kara damlaya dünyaya gelmişim. O kara damın da yukarısında bir tane baca var idi. O bacadan da geceler ay ışık düşerdi. Gündüzler güneş ışık düşerdi. Işık benim için her şeydi. Doğrudan derim abi. Bu ışık bana mani olmamışım. Çünkü o ışıktan ben tutup çıkmışım harici aleme. Aslında bak o ışıktan tutmuşam harici aleme çıkmışım. Özde o ışıkta garibe tozcular bana çağırdı. Elimden tutmazdım o tozcular uşağı bana. Böyle az kadar imelip tutmazdım. Ama tutmam mümkün değildi. Folklor da benim için hemen ışıkıydı. Demirdin mi il gözümden uzakta? Kendi mene, kendi mene bakasan. Küllü yazda, karlı kışta, sazakta. Günde mene, günde mene bakasan. Haberin yok, ay dünyadan bir haber. Ne teherem, ne teherem, ne teher. Üzü valla sensiz məni bu şəhər Haçan gəlin kəndə mənə baxasan Qəfil düşdü aralığa bu qışda Yaxın gəlməz yazın bircə qarışda Heç olmasa alnımdakı qırışda Saçımdakı dəndə mənə baxasan Qəfil düşdüm sensiz gələn çənə mən Sen hemensen, sen hemensen, sen hemen. Hey bakıram, kalbimdeki sen hemen. Duyuk düşüp, sen de bana bakasan. Mehmet İsmail'in daveti vesile oldu buraya gelişime. Çok sağ olsunlar, var olsunlar. Hasret, özlem gideriyorum. Güler yüzler görüyor, tatlı diller işitiyorum. Edebiyatınızı, sanatınızı tanıyorum. Bu tarihi mekanda bulunmaktan, Mehmet İsmail'in anılışında bulunmaktan çok mutluyum. Öyle ki Mehmet İsmail'le bizim kader birliğimiz var gibi. Geç tanıştık ama sanki mizaç ortaklığımız, tabiat benzerliğimiz var gibi. İkimiz de kent çocuğuyuz, kent uşağıyız. İkimiz de benzer türde şiirler meydana getirmişiz. İkimizin de şiiri folklor nefesli. Onun bu Menem Akendim, Tanımadın mı? İsimli şiirini ta Türkiye'deyken duymuş, çok beğenmiştim. Benim de ona benzer bir şiirim var. Senem adlı şiir. Burada okuyabilirim zamanınızı almazsam. Senem, köy dağların ardında kaldı. Bir gün çıktım yer öperek, köy dağların ardında kaldı. Nağılları unuttum, halbuki Senem'e sözüm vardı. Hiç varmadım, kız dağların ardında kaldı. Sanırım özlemiş, özlemiş alışmış Senem. Artık çoluk çocuğa karışmış Senem. Bilirim ardımdan atıyorlar. İnsanoğlu çiğ sütlenmiş emmioğlu, sözü savun olur. Mümkün yok, dönmez artık, dönmez o. Müzik
perde perde, ben sana neyliyim, ben sana neyliyim. Mehmet'in kalbinden aya, senin mezarın manası var mıdır ey, de yaşamadın, de yaşamadın, de yaşamadın. A böyle hayat vuruşmadı boy boy, çarşın ağır bir de şimdi dar şey torpanın üstte, torpanın üstte, torpanın üstte. Yazı pozudan başka elinizden ne gelir? Ben aslında diyorum ki uşağıldan empehalim olmaz istedim. Ben dün diyeyim. Yani belki de o benim bedenimde biraz kalıptı. Anam bana hemşe diyerdi ki eğer diyor ölüp gelsen bu eve, bilirsin sen kimin oğlusun, benim atam gelmişim muharebeye, bilirsin sen kimin oğlusun, ki ben de fikirleşimi görsem ben kimin oğluyum, adını doğrudan diyeceğim ha. Ve benim fikrim vardı ki de ben doğrudan pehlivanım, de pehlivan oğluyum. Şimdi günlerin bir günde şehir geldi çıktı kabağa. İnanırsan ki şehir benim elimden her şeyi alıp. Yani ancak benim elimden yaşlılık gelirdi. Diye ki başka bir sene sayesinde ben uğur kazanmazdım doğrudan. Ancak yaşlılık gelirdi. Esselam, başka şey diyebilirim. Ancak şehir. Görkündü, ona göre yok ki ben canımı kurtarmak istedim, sualdan falan yok. İşin arasında ki ben defeden hep fikirlemişim ki bu yola ben düz düşmüşüm ya da düşmemişim. Bir var bizim özümüzün arzuladığımız Zeynal. Bir de var bizim için arzulananlar. Ben pehlivan olmak istedim. Ama ben kol pehlivan olmak istedim, güç pehlivan olmak istedim. Ben doymuşum söz pehlivanı. Bunu benim için seçen var akı. Seçilmişlerin talihi başka talih. Eğer talih seni seçipse bir sene için. Ha çalışırsan çalışıyor, alınan da öyle. Eğer senin için, sen akı buyruk kulu kimi sana seçilen talih ki var, sana seçilen boy ki var, punç var, onu hizmet edemezsin. Hadi mene gel ki talih bütün gemlerin, kederlerin libasını evvelce benim için seçir. Mende sınava çekir, sonunu sonradan sahne artırır. Ve deyir ki bir insanoğlu bu gazgeme, bu kedere dözebilirse yerde kalanlar da dözebilir. Yani atadan yetim kalmak, tek olmak, zulümden, zilletle büyümek, sonra birdenbire Ramiz Bakır kadrakasından gülür dört kız atası olmak. Ve bütün bunların hamısı üste gelende bir talihdir, mene verilmiş talihdir. Sözlü söhbetli bir talihdir. Ben hiç, başka bir elime hiç gelmir. Tekrar deyirim. Şehir buradaki yaxşılık. Yollar geleceğe uçan kanadı, kaldı dilimizde piyada atlı, ihtiyaç kalmadı at süretine, senet yollarında behzim var hele, gür sesler içinde sesim var hele, yeter az yedekle söz keserini, ey ürek arzunun çat süretine, oku bu cümlerin nermelerini, deniye salmışsan sözü keserden, yoksa şehrimizin urası gelip ulduzlu haberler diyor kapını, uçan boşkafların erası gelip neçe ki kiminse bəhti getirmir, neçe ki dünyada taleyken var, bakma yollarında yüz cüstan var, bakma yollarında keder var, gam var, oku bugünlerin nəğmelerini, oku bugünlerin nəğmelerini.